Bir 30 ildə gözləməyə səbrimiz yoxdur. Hər mexanizmlərinin beynəlxalq miqyasda etimad qazanması üçün fürsət yaranıb. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar deyib. Ermənistan yalan və iftiraları bırakıb, terör örgütləri ilə asıl kendisi işbirliği yapmayı kesmeli, bu teröristleri ve paralı askerleri göndermeli, işgal ettiği Azerbaycan topraklarından da derhal çekilmelidir. Bir 30 yıl daha oyalamaya tahammülümüz yoktur. Sorun şimdi ve hemen çözülmelidir. Nazir vurguluyub ki, Qarabağı işgal edən və mülki əhaliyə qarşı qırğınlar törədən Ermənistanın qarşısında səssiz qalanların nümayiş etdirdikləri davranış ikiyüzlülükdür. Bu problemin həll olunmasının vacibliyini vurgulayan Hulusi Akar bir daha Türkiyənin Azərbaycanın yanında olduğunu diqqətə çatdırıb. Azərbaycanın dərdi bizim dərdimiz, sevinci bizim sevincimizdir. Türkiyə olaraq iki dövlət tək millət anlayışıyla bugünə qədər kədərdə və kıvançda can kardeşlerimizin yanında olduk. Bundan sonra da Azerbaycan'ın haklı davasında kendi öz topraklarını geri kazanma mücadelesinde sonuna kadar yanlarında olmaya devam edeceğiz. Nazir qeyd edib ki, Azerbaycan torpaqlarının işğalına səssiz qalanlar ateşkes çağırışı yerinə Ermənistanı Dağlıq Qarabağı tərk etməyə məcbur etməlidirlər. Nərmin Aydınqızı, Baku TV.